pardon. Mən adım Cahir. Mən Data Oku Mərkəzində robototexnika kursunda okuyman. Bugün gedərsimizdə robot üzətdim. Bu robotumuzu vəzifəsi bir toçkədən yükünü ikinci toçkəyə aparış. Lego Mastom'da kod yazdım. Bunun az vəzifəsi, bu yaz qoğan kodum. Az doğruğa barıb, onaylanıb, aşı yükünü aladı, birə ekip koyadı. Bunun az göstərməsiləri. Bərə gəlmə 2 həftə oldu. Bu robotumuz özü səl qıraq idi. Kəmçikləri səl basan bu oldu. Xuda xalasa, bundan amma yaxşı robotlarınız özü üçün hərəkət edə tamam. Oh, poop.